Əssəlamu aleykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Tala hər zaman bizləri istəyimizi, arzumuzu çatdırsın, dualarımızı qəbul eləsin. Kimlə sıxıntısı varsa, sıxıntısını aradan qaldırsın. Uca Allah Tala dualarımızı qəbul eləsin, valideynlərimizi qorusun, evladlarımızı salih bəndələrinə eləsin. Uca Allah Tala bizim bu gözəl vətənimizi qorusun, məkir düşmənlərinin hilələrindən, fitnələrdən, fəsadlardan. Soruşurlar alimlərdən, bir çox alimdən soruşublar ki, həyatın boyu çox kitab oxumusan. Ən gözəl oxuduğun şey nədir? Yəni, ən gözəl. Bir çox alimin cavabı bu olub. Həqiqətən də deyir ki, bir çoxu deyib ki, ən gözəl həyatımda uzun illər, birisi deyib ki, 30 il, 40 il, 50 il, 60 il, 70 il, müxtəlif ömrünə görə çox kitab oxudum. Amma ən gözəl oxuduğum söz deyir İbnül Cəvzi, dahi alimlərdən birisi, rəhiməllah, onun oxuduğu, onun dediyi, yazdığı söz oldu deyir. Həqiqətən çox gözəldir. Uca altta bizlər eşidi faydalanan eləsin. Nədir o? Deyək, innə məşəqqata ta'a tədhəbu və yabqa səbabuha. Yəni, Allaha itayətdə edilən əməlin çətinliyi, yorğunculuğu gedir, amma savab qalır. Deyək ki, gündüz yəni, isti havada oruç tursan, gecə yuxusuz qalırsan, yuxunu tərk etsən, namaza qalxırsan, Hər bir itayətdə görsən çətinlik olur, yorğunluq olur. Amma innə məşəqqətə ta'a, itayətdə olan, Allah itayətdə edilən bu əməllərdə olan o yorğunçuluq, o ağrılar və yaxud da ki, yorğunçuluq olsun, əziyyət olsun, tədhəbu, gedir. Amma nə qalır? Savab qalır. Və innə ləzzətəl məasi tədhəbu və yabqa iqabuha. Günahlarda olan ləzzət, o da gedir. Amma nə qalır? Pis sonuc, günah qalır, Allahın cəzası qalır, əzab qalır, sorğu-sual qalır ahirətdə. Çünki insan nə qədər də günahlardan ləzzət alsa da, onun ləzzəti keçib gedir. Zina edəndən soruş, onu arzuladığı şeylər keçib gedir. Hər bir günahdan sonra onsuz insan peşman olur, o günahdan duyduğu ləzzət artıq keçib gedir, pis günahlar, və yabqa iqabuha. Amma nə qalır? Cəza qalır, sorğu-sual qalır. Pis sonuc qalır. Gör, nədir? Kun məəllah və lə tübəli. Allahla bərabər ol, heç bir şey səni düşündürməsin. Allahla olsan, Allaha təvəkkül etsən, Allaha bağlı olsan, və lə tübəli. Həyatda heç bir şey səni üzməli deyil. Və mud yedəkə iləyhi fi zulümətil ləyəli. Gecənin zülmətlərində əlini ona qaldır. Allahdan istə. Və qul, denə, ya Rabb. Mə tabəti dünya illə bi zikrik. Ey Rəbbim, bu dünya ancaq sənin zikirlə gözəl ola bilər. Yəni, bu dünya insan üçün nə zaman xoş ola bilər? Ancaq sənin zikirlə. Yəni, səni nə qədər çox zikr etsəm, o qədər bu dünya xoş olacaq, gözəl olacaq. Yəni, insan bu dünyadan da həzz alacaq. Mə tabəti dünya illə bi zikrik. Bu dünya ancaq sənin zikrinlə xoş olar. Və ləl əxiratı illə bi əffik. Ahirətsə, Sənin əhvinlə gözəl olar. Sən əhv etsən, ahirətim gözəl olacaq. Nə gözəl bir duadır. Və ləl cənnətu illə bi rüyətik. Cənnət isə səni görməklə xoş olar. Daha gözəl olar. Allahu əkbər. Yəni, sənin cəmalına tamaş etməklə hansı ki möminlər Allahı görəcəklər. Harada cənnətdə? Cənnətdə isə xoş olar səni görməklə. Gözəl olar. Allahu əkbər. Nə gözəl bir həqiqətən də sözdür. Ona görə deyir insan, safih. Və səmih, insanları bağışla, əff eylə və dəil xalq ilil xaliq, hər şeyi yaradan xaliqə tərk eylə. Fənəxnu və hum rahilun, biz və insanlar hamımız dünyadan köçüb gedəcəyik. İf əl xeyrə məhəm istəsxartahu, hər bir xeyr əmələ, nə qədər az görsən belə, balaca görsən belə, o xeyr əməl etməyə çalış. Balaca gözündən baxma. Çünki biz bilmirikdir, hansı əməlimiz bizi cənnətə daxil edəcək. Həqiqətən də gözəl sözlərdir. Uca Allah sonumuzu gözəl eləsin, bizləri bağışlasın, dualarımızı qəbul eləsin, dünyamızı da, ahirətimizi də gözəl eləsin, evladlarımızı qorusun, Uca Allah Tala bizləri sevdiyi mənlərinə eləsin, Uca Allah Tala bizim bu gözəl vətənimizi qorusun, məkir düşmənin hilələrindən, Uca Allah Tala bizləri cənnətdə bir yerə toplasın. Amin.